Bərdə Regional Mədəniyyət İdarəsi Yevlax Şəhər Aşağı Qarxınkənd Uşaq Musiqi Məktəbinin müəlliməsi İsmailova Günel, Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Mehriban Əliyeva, doğum gününüz mübarək. Mehriban Arif qızı Əliyeva, Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti, Azərbaycan Respublikası prezidenti İlham Əliyevin xanımı, UNESCO və İSESCO-nun xoşməramlı səfiri, Əliyeva Mehriban Arif qızı 1964-cü il 26 avqustda Bakı şəhərində ziyalı ailəsində anadan olmuşdur. Atası Arif Paşayev, Azərbaycanın görkəmli alimi, pedagogu, dövlət mükafatı laureatı, professor. Anası Ayda İmamquliyeva, şərqşünas, ədəbiyyatşünas, tənqidçi. Mehriban Əliyeva 1982-ci ildə Bakı şəhər 23 nömrəli Tam Orta Məktəbi Qızıl Medalla bitirərək Nərmanov adına Azərbaycan Dövlət Tibb Universitetinin Müalicə Profilaktika Fakültəsinə daxil olur. 1988-ci ildə Seçonov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin fərqlənmə diplomu ilə bitirib və 1988-1992-ci illər ərzində Moskvada Akademik Krasnovun rəhbərliyi altında Göz Xəstəlikləri Elmi Təqqad Universitetində işləyib. Mehriban Əliyeva 1983-cü ildə İlham Əliyevlə ailə həyatı qurub. Leyla, Arzu və Heydər Əliyev adlı 3 övladı və 5 nəvəsi var. Mehriban Əliyeva Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin və tibb elmləri doktoru Akademik Zərifə xanım Əliyevanın gəlinidir. Nəvələrinin dünyaya gəlməsini son illər ərzində həyatının ən yadda qalan hadisələrə hesab edən Mehriban xanım onların doğulmasını həyatını dəyişən və həyata tamam fərqli baxmağa vadir edən möcüzə olduğunu bildirmişdir. Daşıdığı ictimai yükün ağırlığına, gərgin iç qrafikinə, çox sahəli fəaliyyətinə baxmayaraq, o qayğıkeş övlad, həyat yoldaşı, ana və nənədir. Mehriban xanım Əliyevanın fəaliyyəti danışmaqla bitməz. Adı kimi özü də Mehriban Əliyeva. Doğum gününüz mübarək.